Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində arxeoloji qazıntılar və yay məktəbi 2 adlı layihəyə start verilib. Sentyabrın 15-nədək davam edən layihə çərçivəsində könüllülər Ceyrançöl ərazisində yerləşən Ceyrançuxur dairəsində arxeoloji qazıntı və tədqiqat işləri ilə yaxından tanış olmaq imkanı əldə ediblər. Aparılan qazıntı işləri zamanı ərazidən 2800 il əvvələ aid qəbirlər və insan qalıqları tapılıb. Keşikçi Dağ Dövlət Tarixi Mədəniyyət Qoruğu ərazisində bu ilki ikinci yay məktəbi layihəsi davam etməkdədir. Layihə çərçivəsində ərazidə tapılan kurqanların birində arxeoloji qazıntılar gənclərlə, könüllərlə birgə aparıldı və qazıntılar zamanı dəmir dövrünə aid maraqlı maddi mədəniyyət nümunələri aşkar edildi. Arxeoloji qazıntılar və yay məktəbi 2 layihəsinə 100-dən çox könüllü cəlb olunub. İştirakçılar arxeoloqlarla söhbət edir, görülən işlərlə yaxından tanış olurdu. Hətta onlara kömək etmək şansından da maksimum yararlanmağa çalışırdılar. Keşikçi Dağ tarixi qoruq məntəqəsində təxminən 2800-2700 il əvvələ aid kurqanlar, qəbirlər və insan qalıqları tapıldı burada. Doğrudan da bizim üçün çox maraqlı oldu belə gözlə görmək. Qazıntılarda iştirak elədik, onları daha yaxından incələdik. Çox yaxşı oldu. Tarix ən sevdiyim fən idi mənim üçün. Əvvələrdə fikirləşirdim, buraya gələndən sonra artıq marağım daha da artdı. Çünki keçmişimizi belə daha yaxından öyrənirik. Burada kurqanlarının sayının çox olması gələcəkdə ərazinin daha geniş tədqiq olunmasına da zəmin yaradır. Qazıntı işləri Ceyrançöl ərazisində yerləşən Ceyrançuxur dərəsində aparılır. Ərazi tədqiq olunarkən son tunç, erkən dəmir dövrünə aid olan çoxsaylı maddi mədəniyyət nümunələri aşkar edilib. Kurgan altı torpağın altında iki kamera aşkar olundu. Və bu kameralardan əsas kamera qayrət olunmuş kamera idi, öz dövründə qayrət olunmuş kamera idi. İkinci kamerada isə qayrət olunmadan bir nəfərin dəfn olunduğu aşkar edildi, üzə çıxarıldı. Və bundan birinci onu qeyd edim ki, ən maraqlı bu ilki nəticələrdən biri həm kurqan altı birinci kameranın, əsas kameranın strukturunun fərqi idi. Yəni bu cür strukturlu kurqanların Azərbaycanda tapılması çox nadir hallardadır. Ərazidəki qazıntı işləri ilə Mədəniyyət Naziri Anar Kərimov da tanış olub. Nazir həmçinin Gürcüstanla sərhəddə yerləşən Keşikçi Qala, Alban Məbədi və Mağara Məbəddə də olub. Süleyman Həmidov, Ruslan Əhmədov, İTV Xəbər, Axstafa.